Salam əziz həmkarlar. Mən bu gün sizə Time 2022 test Bangian Karl Wegnin düşüncə tərzi nəzəriyyəsinin testlərini anlatacam. Zəhmət olmasa kanala abunə olub, fikri bildirib şərh yazmağı və videolarımızı paylaşmağı unutmayasız. Başlayaq birinci sualda. Deyir ki, sual işarəsinin yerinə uyğun gələn cavabı müəyyən edin. Ümumi Karl Weg nəzəriyyəsinə nə başa düşürük? Karl Weg nəzəriyyəsi özünə inamın gücünü formalaşdırır. Yəni Karl Weg deyir ki, hər şey motivasiya və uğurun üzərindədir və insanlar yəni özümüzlə bağlı inamımızdan, bacarığımızdan istifadə edərək biz onu iki nəzəriyyə olaraq, yəni formalaşdıra bilərik. Hansıları? Sabit seçə və ya qapalı düşüncə tərzi, bir də inkişaf təorikə ona <coughs> açıq düşüncəyə tərzə deyil. Yəni Carl Dweck nəzəriyyəsində hər bir şagirddə açıq düşüncəyə tərzə yaratmaq mümkün olduğu vurğulanır. Yəni əsas strateji odur ki, hər bir şagird nailiyyətinə çalışaraq və inanaraq irəliləsin. Yəni nə qədər bir uşaq özünə inansa, bir o qədər də istədiyini nəticəni əldə edə bilər. Yəni Karlonun viknə nəzəriəsində ümiyyətlə çevik zəka nəzəriəsində qısa olaraq əsas mahiyyət budur ki, şagirdin özünü yox Onun əziyyətini qiymətləndirməlik. Hər kəs zehni baxımdan eyni ola bilər. Şagitlər arasında zəif-güclü anlayışı formalaşmamalıdır. Çünki o onları qapalı düşüncəyə sövq edir. Yəni zəif şagird yoxdur, sadəcə əziyyətlərə qatlaşmaq istəməyən psixologiya malik olan şagitlər var. Ümumiyyətlə şagitlərdə hələ vaxt var, indi lazım deyil düşüncəsi ilə ən zəif nəticə göstərən şagirdi belə ən yüksək nəticə göstərən şagirdə biz çevirə bilərik. Ümumiyyətlə şagirdlər çətinliklərlə qarşılaşdıqlarında onları elə öyrətmək, təlimləndirmək lazımdır ki, "Yox, mən bunu bacaracağam, bacaracağam, yəni e, bu, bu, bu mənim bacaracağım iş deyil. Mən bunu bacarmalıyam." deməlidilər. Yəni "bacarmayacam" deməməlidilər. "Mən bunu bacaracağam." deməlidilər. Yəni mənim e, mən bu işdən qorxuram yerinə hələ vaxt var. Bir müddət əziyyət çəksəm, mən bu işin öhdəsindən gələ bilərəm deyə düşünməlidilər. Çətinlik mənə güc verir, çətinlikləri sevirəm deyə düşünməlidilər və bunlar da ə, uşaqları bir növ simvollaşdırır. Yəni Carl Dveck nəzəriyyəsinin mahiyyət odur ki, uşağı deyil, mən prosesini biz özünü tərifləməliyik ki, istədiyimiz nəticəni əldə edə bilək. Və Carl Dreck nəzəriyyəsində qapağı düşüncə tərzi nədir? Açıq düşüncə tərzi nədir? Qapağı düşüncə tərbində olan insanlar, yəni şagirdlər, ə, ə reylərə qulaq asmağı sevmirlər. Məlumat öyrənməkdən qaçırlar, özlərini təcrid edirlər. Onunla əlavə çətinliklərdən yayınırlar, səhv etməkdən qorxurlar, motivasiyadan düşürlər. Şagird öz özünün tapşırığını edə bilməyəcəyinə özünü inandırır. Bir fəni yaxşı öyrəndiyi, digər fəni heç öyrənə bilmədiyini özün inandırır. Və hər hansı uğursuzluqdan sonra şagird tez ruhdan düşür. Rəylərə qə qətiyyəm açıq olmur, qapalı olur. Heç bir məsləhətə qulaq asmır. Başqalarının gözündə ağıllı görünə bilməməkdən qorxur şaqid öz qarşısındakı tapşırığı ə, tapşırığın əvvəlcə çətin tərəfini görür, asan tərəfini yox. Ümumiyyətlə çalışmaq lazımdır ki, ə, Uşaqlar, e, yəni sual-cavabda iştirak edənlər, amma qapalıda olanlar sual-cavabda iştirak edə bilmirlər. Qətiyan analiz eləməyi sevmirlər, qapalı düşüncə tərziində olurlar. Amma açıq düşüncə tərziində olan uşaqlar, eee, qətiyan çətinliyə təslim olmurlar. Onlar çoxlu suallar verib səhv cavablardan e, üzərində çalışırlar. Düzgün şəkildə təriflənməyi, yəni düzgün şəkildə təriflənirlər. Ondan əlavə yüksək nailiyətə meylli olurlar. E, Cəhətlərini peq bir e, yəni şagidlərin e, cəhətləri burada ön planda olur. Sual-cavab olanda ona verilən düşünmə vaxtından istifadə edə bilər. Tənqidi fikirləri qəbul edə bilər, ruhdan düşmür. Əm e, anlayışı təhlil edə bilər. Nə ən çətini, asan çətini anlayışları təhlil edə bilər. Uğur əldə edəcəyinə inanır. Yeni bacarıqlara yiyələnməyisə, yəni yeni bacarıqlara yiyələnir. Çünki onlarda konstruktivliyi nəzərə alırlar, quruculuğu nəzərə alırlar. Həmçinin qarşısında olan tapşırığın ilk öncə asan həll etmə tərəfin görürsüz. Qapalı olanlar Çətin tərəfini görür. Asan, düş, ə, açıq düşüncə tərzi olanlar asan tərəfini görürlər. Çünki onlarda düşünməyə zəmin yaradandan sonra şagird dərindən öyrənməyə cəhd edə bilər. Sonra düşünmək üçün, düşünmək üçün ona verilən vaxtdan istifadə edə bilirlər. Uğursuzluqla üzləşəndə geri çəkilmirlər, əksinə onun üzərinə gedirlər. Öz cəhdlərini günbə-gün artırırlar. Hər hansı bir tapşırığı edə bilməyəndə ayrı metoda keçirlər, eyni metodda qalmırlar. Amma qapalı düşüncə olanda geri çəkilir ki, mən daha bunu eləyə bilmirəm. Çünki risk et, risk edə bilirlər, riskə açıq olurlar. E, edilən səfi həmin anda mühakimə etmirlər. Yəni onun üzərində çalışırlar, eləyirlər. Yəni tez həv həvəsdən düşmürlər. Dərindən düşünmə qabiliyyəti formalaşır onlarda. Və gözləmə vaxtının tətbiq edilməsi ilə həmin şagirddə dərindən öyrənməyə zəmin yaranır. Çünki şagird müəyyən nöqtəli həyata keçirə bilər. Sinif yoldaşlarının uğurlarından müsbət mənada yararlana bilər. Yəni paxıllıq eləmir bir-birinə. Yəni bunlar açıq düşüncə tərzinə aiddir. Kəndində birinci sualımıza baxaq. Görə birinci sualımızda bizdən nə istəyir? Carol Vek düşüncə sin nəzəriyyəsi səy göstərməyin önəmli olduğunu anlayır. Baxaq. Deməli bu səy göstərməyə əhəmiyyətlidirsə, deməli bu açıq düşüncədir. Çətin tapşırıqların icrası nöqtəsinə götürmür, yəni qorxur. Deməli qapalıdır. Başqalarının gözündə zəif görünməkdən qorxur. Qapalıdır. Səyf etdikdə narahat olur. Qapalıdır, tənqidə qulaq asmır. Qapalıdır, amma başqalarının uğurundan öyrənirsə, bu açıq düşüncədir. Çünki onlar yalnız ıı, özlərindən öyrənmirlər, başqalarının da işcətlərindən öyrənirlər. Cəhtləri təqdir edirlər, sual-cavabda düşünmə vaxtından istifadə edirlər, çətinliyin üzərinə gedirlər ıı, və ıı, səhv cavablardan qətiyyən qorxmurlar. Ona görə birinci sualım deyildi. 2-yə baxıram. Doğruya doğru, yanlışa yanlış. İnkişafa açıq yox. Qapalı düşüncə tərzinə sahib insan düşünür. Başqalarının gözündə zəyif görünməməliyəm. Deməli onlar başqalarına fikirləşirlər. Yəni açıq düşüncə tərzi belə olmur. Qapalı düşünənlər elə olur. Ona görə bir yanlışdır. İnkişafa açıq düşüncə tərzinə sahib insan düşünür. Tapşırığı keyfiyyətli şəkildə yerinə yetirdiyimdən rəylərə ehtiyacı yoxdur. Əlbəttə ki, inkişafa açıq düşüncə olanlar rəylərə açıq olurlar. Müsbət mənfi rəyləri onlara veriləndə əksinə çətin onları məsələn hər hansı bir sərt cəhət tutanda deyirlər problem yoxdur, onun üzərində çalışıqlar, problemi həll etmək üçün üzərinə gedirlər. Amma burada deyir ki, rəy mənə rəy verməyinizə ehtiyac yoxdur. Rəy rəydən qorxan qapalıdır. Onda görə doğru yoldan yanlış verir, o olmaz. Açıq yox, qapalı olmalı idi. Sonra inkişafa açıq düşüncə təzrinə sahib insan düşünür. Tapşırığa aidən zaman çətinliklə qarşılaşmamaq eləm. Qapalı düşüncədə olanlar çətinlikdən qorxurlar. Ona görə yanlışdır, yanlışa yanlış dediyi üçün doğru götürəm. İnkişafa açıq düşüncə təzrinə sahib insan düşünür. Tapşırığı ilk cəhtdən edə bilmədiyimsə demək Demək ki, alınmayacaq. Deməli qapalı olanlar belədir ki, qorxurlar, bir də cəhd eləməkdən qorxurlar. Çünki onlar tez ruhdan düşürlər, rəylərə açıq olmurlar. Nəyisə edə bilməyəndə özlərinə inamı itir. Hər şeyin birinci çətin tərəfini görürlər. Ağıllı, yəni başqalarının gözündə ağıllı görünə bilməməkdən qorxurlar, motivasiyadan tez düşürlər, səhv etməkdən qorxurlar. Ona görə burda cavabım 3. 3-ə baxıram. Uyğunluq istəyir. İnkişafa qapalı düşüncə tərzinə sahib insan düşünür. Mən tarix fənnini daha yaxşı öyrənirəm. Fizikanı isə öyrənə bilmirəm. Görürsüz özünü inandırırıb ki, mən birinin yaxşı bilən birini pis. Qapalı düşüncədir. Yalnız beynində canlandırır ki, ə, yəni mən bunları edə bilərəm. Ə, özünü nəyəsə inandırır. Yəni deyir ki, mən ə, bir fəni yaxşı öyrəndim, digər fəni də heç öyrənə bilmirəm. Bunu da özün inandırır. Qapalı, bir doğrudum, doğru났다 doğru. doğru. İnkişafa qapalı düşüncə tərzinə sahib insan düşünür. Rəylər məni irəliyə apardığına görə onları dinləməliyəm. Açıq düşüncədə olanlar rəydən qorxmur. Qapalıda olanlar qrafdakıların rəyindən, fikrindən qorxur. Amma açıq düşüncəyində əksinə deyir, rəylər məni daha da qabağa aparır. Çünki onlar ə, düşünmə qabiliyyətləri dərinlən düşünmə qabiliyyətləri var. Öz cəhtlərini günbəgün artıra bilirlər. Çalışdıqca uğur əldə edəcəyinə inanırlar. Çətin anlayışları təhlil edə bilirlər. Cəhdləri daim olaraq, daim olaraq cəhd edirlər. Qətiyən ruhdan düşmürlər, çünki dərindən öyrənirlər. Deməli iki doğru, iki doğru natda yanlış veriv olmaz. Sonra 2 üç deyək ki 3-ü deyildi. İnkişafa qapalı düşüncə. Deməli 1 doğru oldu, 2-də yanlış oldu. Çünki qapalı yox, açıq olmalıdı. İnkişafa qapalı düşüncə tərzinə sahib insan düşünür. Tapşırığı edə bilmirəmsə təslim olmaq olmaz. Bu qapalı yox, açıq olmalıdı. Çünki təslim olmaq təslim olmaqdan qorxmayan açıqdır. Yanlışa yanlış dediyi üçün doğru götürürəm. 3 doğrudur. Cavab B-ndir. İnkişafa qapalı düşüncə tərzinə sahib insan düşünür. Çatınlıqlar məndə yeni bacarıq formalaşdırmır. Deməli, müsbət düşünmürlər, qapalı düşünürlər. Ona görə doğrudur, doğruya doğru, dediyi, yanlışa doğru dediyi üçün götürə bilmərəm. Cavab 1.3. 4-ə baxıram. Düşüncə tərzi nəzəriyyəsinə aid müddiələrdir. Şagidlər xarakter və intelleklərinin dəyişə biləcək bir şey olduğuna əmin olduqda daha yaxşı akademik nəticə göstərə bilirlər. Fikir verin. Bu hansı fikrə aiddir? Açığa aiddir görsüz də intellektin dəyişə biləcək bir şey olduğuna əmin olanda. Yəni qapalıram eləcə deyə yox, mən bilmirəm, bilmirəm bilmirəmsə deməli bilmirəm. Amma açıq olanlar deyir ki, hə, mən nə isə bilmirəmsə, mən onu deməli bilmədiyim bir məqam var, görək onu araşdırıram. Bu açıqdır və burada diqqət olunmalı bir məqam var. Düşüncə tərzi nəzəriyyəsinə aid müddəalar dır. Neçədənə müddəə var? 2 dənə. Biri açıq, biri qapalı. Yuxarıda verilən hansı fikirlə açıq? Deməli mən variantda qapalına axtarmalıyam. Baxın adamı çıxaşdır orada. Çox adam o yuxarıdakı açıq oxuyur, elə bilər açıq istirir, açıq Düşüncə tərzi istəyirəm, amma bu məndən qapalı düşüncə tərzi istəyir. Niyə? Çünki deyə, düşüncə tərzi nəzəriyyəsinə aid müddəalar vardır. 2 dənə müddəa var. Biri açıq, biri qapalı. Açığa nümunə verib indi qapalı nö variantda axtarmalıq variantda qafalıya baxaq. Yanlış tərifnəmlər şagidlərə risk etməyə imkan verməyərək, onları səhv etməkdən qorxan hala gətirir. Bəli, onlar qorxurlar, səhv etməkdən, çətinlikdən qorxurlar. Cavab elə A bəndidir, çünki qapalı olan odur. B-də nə deyir? Şagidlərə gözləmə vaxtının verilməsi zamanı ki, zaman, verilməsi, zaman keçdikcə onların düşünmə sürətini geriyə aparır. Xeyr, gözləmə vaxtı verilməyəndə onlar geriyə gedirlər. Gözləmə vaxtı nədir? Yəni uşaqlara gözləmə vaxtı verirəm ki, onlar daha də da özündə iş e düşünsünlər doğru cavabı tapana kimi. Yəni burada vaxt verilməyəndə onlarda düşünmə sürəti onları geri aparmış olur. Burada verilməməsi onsaydı qapalı olardı. C-yə baxırıq. Bizə çünki qapalı lazımdır. Şagidlərin tapşırığın öhdəsindən uğurla gələ bilmələri üçün onlara daha təcrübəli başqa bir şəxsin mentorluq etməsi lazımdır. Bu Vygotski nəzəriyəsidir. Çünki başqa şəxsin idarəçiliyi, fasilitatorluğu ə mövziyində yanaşır. Şagidlərin müxtəlif zəka növlərinə sahib olmaları onların öyrənməsinə təsir edən faktordur. Müxtəlif zəka növləri bu Gardner nəzəriəsidir. Öyrənmə prosesində sosial bacarıqlar çox əhəmiyyətlidirsə bu da Vygotskidir. Cavabımız A bəndidir. 5-ə baxıram. Şagid tapşırığın öhdəsindən gələ bilməyəndə hələ ki bacarmıram deyir. Şagidlərdə öyrənmə prosesində risk götürmək mədəniyyəti yaratmaq lazımdır. Düşünmə və gözlənmə vaxtlarını əməl olaraq dərindən öyrənməni təmin etmək oğullar. Bəli, bunlar hamsa düşüncə tərzi nəzəriyyəsindədir. Karl Devekdə bayaq o haqda ətraflı məlumat verdim. Keçən 6-cı sualımıza 6-cı sualımızda bizdən nə istəyir? Deyil ki, verilən xüsusiyyətlərlə bağlı cavablardan hansı doğrudur? Şagird çətinlikləri sevir, deməli açıq fikirlidir. Rəylərə qulaq asır, əməl edir, deməli bu açıq düşüncədir. Variantlara baxaq. Şagird zehnin inkişafının konkret əməli mərhələsindədir. Bu Piagetdir. Karl Vygotsky adət yoxdur. Şagird mantiqi riyazi intellektə malikdir. Bu Gardnerdir. Bizim söhbət adəti yoxdur. Müəllim şagirdə müsbət gücləndirici tətbiq etməlidir. Bu behaviorizm nəzəriəsidir. Bizim söhbət adəti yoxdur. Çünki çətinliyi sevir fikri heç birində yoxdur bunların. Şagird açıq düşüncə tərzinə malikdir. Doğrudur. Sosiallıq da Vygotskiyə aiddir. Burada sosiallıq deyə bir məkan vurğulanmır. 6d bəndidir. Amma bəzən elə cümlə ola bilər ki, iki nəzəriyyəyə də aid ola bilər. Sadəcə bu cümlədə heç biri digər nəzəriyyələrdə öz əksini tapmır. 7-yə baxıram. Məsələn, rolloynla istifadə Vygotskiydə də var, Piagetdə də var. 7 də deyir ki, şagird çox bacarıqlıdır. Buna baxmayaraq istənilən səhv onun motivasiyasını azaldır o mental olaraq özünü bloklayır. Niyə bloklayır? Çünki o qapalı düşüncədadır. Çünki qarşısındakı tapşırığın ilk öncə çətin tərəfini görür. Çünki hər bir şeyin çətinlik e, çətinlik, yəni çətin tərəfi ilə yanaşır. Qətiyyən rəylərə açıq olmur, rəylərə qulaq asmır, özünü təcrid edir. Özü özünün tapşırığı edə bilməyəcəyinə özün inandırır. Ona görə bu qapalı düşüncə tərzi də cavab çevrəndir. 8-ə baxıram uğunluğu istəyir. Adil və bacarıqlı şəxsiyyətdir. O özünə çox inanır. Qarşısına çətin tapşırıqları qoymağı sevir. Deməli bu insan çətinliklərdən zövq alır. Çətinlikləri üzərindən öhdəsindən gələ biləcəyini düşünür. Necə gələ biləcəyini düşünür. Çətin anlaşları təhlil edərək çalışdıqca uğur əldə edəcəyini inanır. Çətinliklər sayəsində yeni bacarığa yiyələnməyə bilir. Tənqidi fikirləri qəbul edir, ruhdan düşmür. Öz səhvlərini dərk edib onların üzərində düşünür. Yəbilim risk etməyə açıq olur. Ona görə bu açıq düşüncədir. 8 deyim. 9-a baxıram. Qapalı düşüncə tərzini istəyir. Ruhdan düşməyən açıqdır. Bacarmıram deyən qapalıdır. Hələ ki ifadəsini tez-tez istifadə edən açıqdır. Hələ vaxt var deyir. Yəni biraz pozitiv yanaşır və çalışıb öhdəsindən gələ biləcəyini düşünür. Səhv etməkdən qorxan qapalıdır. Məqsədi bilib bacarıq əldə etməkdir. Xeyr, o açıqdır. Ona görə qapalı olanlar 2 ilə 4dür. Çünki bacarmıram deyir, səhv etməkdən qorxursa, deməli o rəylərə qulaq asmır, rəylərə açıq olmur. Ə, öz özün tapşırıq edə bilməyəcək, yəni özünü yandırır, səhv etməkdən qorxur, tez ruhdan düşür. Ona görə 2 4. 10-cu suala baxıram. Düşünmə vaxtının verilməsi zəkanın inkişafı üçün çox vacibdir. Düzgün təhrifləmə metodundan istifadə olunması şagirdlərdə öz bacarıqlarına inamı artırır, görsün müsbət fikirlərdir. Effektiv rəylərin vaxtında verilməsi şagidin özü haqqında fikirlərinin yaxşılığa doğru dəyişməsinə kömək eləyir. Bu da müsbətdir. Risk götürmə mədəniyyətinin formalaşdırılması şagidlərin yeniliklərə açıq olmasına imkan yaradır. Bu da açıq düşüncə tərzinə aiddir. Çünki burada düşünmə vaxtından danışır, cəhətlərdən danışır, şagidin düşünməsi on avaxın verilməsindən danışır, şagirin düşünməsinə zəmin yaratdıqdan, şagirin dərindən öyrənməsindən danışır, uşaqların öz cəhtlərini günbə-gün artırmasından bəhs edilir, uşaqlarda dərindən düşünmə qabiliyyətinin olması, edilən səhvin həmin anda mühakimə edilməməsi, yəni onlara gözləmə vaxtının verilməsindən danışır. Risk itməyə açıq olmaqdan danışır, ona göstərilən düzgün yolda eləyə irəliləməyə vurğulayır, təsnim olmamaqdan, yüksək nailiyyətə meylli olmaqdan burada vurğulanır. Ona görə açıq düşüncə tərzində C bəndidir. 11-ə baxıram. İnkişafı açıq düşüncə tərzinə malik şagird hansı adaklardan hansını burada seçməməlidir? Olmadı. Səhvən seçməlidir yazıblar. Baxaq ə e, inkişafa açığına aid olmayanı seçməliyəm mən. Yəni burada dediyim kimi səhv düşürdüm. A bəndini əsasən asan tapşırıqların icrasına öhtəsdi gətirirlər. Bu qapalıdır. Asan olsun, tez poza diləyim bitsin. Tənqidə və söylənən fikirlərə qulaq asan açıqdır. Suallar verər, səhvlərdən qorxmayan açıqdır. Başqalarının uğrundan özü üçün nəticə çıxaran açıq düşüncə tərzidə, ruhdan düşməz və təslim olmayanda əlbəttə ki, açıq düşüncə tərzidir. 11 addım 12-yə baxıram. Carl Dwetə görə inkişaf inkişafı açıq düşüncə tərzinə sahib insan nə düşünə bilər? Baxaq. Başqaları üçün, başqalarının üçün zəyif görünməməliyəm. Bəli, bu qapalıdır. Tapşırığı keyfiyyətli şəkildə yerinə yetirmədimlən rəylərə ehtiyacı yoxdur. Görürsüz? Müsbət mənfiyyətən qaçılır. Bu da qapalıdır. Tapşırığı edən zaman çətinliklə qarşılaşmamalıyam. Qapalıdır. Qorxur çətinlikdən. Tapşırığın ilk cəh e, tapşırığı ikcəhdən edə bilmədimsə demək ki, alınmayacaq. Bu da qapaalıdır. Ondan sonra tapşırığı edə bilmirəmsə təsdim olmaq olmaz. Təslimdən qorxmayan, çətinlikdən qorxmayan, çətinliyin üzərinə gedən, açıq düşüncə tərzi də 12 yeydi. 13-ə baxıram. Yenə qapağı düşüncəni istəyir bizdən. Mən ədəbiyyat fənnini daha yaxşı öyrənirəm. Kimyanı isə öyrənə bilmirəm. Çünki özün inandırır ki, mən ədəbiyyatı bilirəm, kimyanı yox. Özünə inandırıb da və hər şeyi bloklayıb Deyib, yəni mən bundan artıq heç nə bilmirəm. Mental olaraq özünü bloklaya bilir. Cavab mən dedim. Reəllər məni irəliyə apardığına görə onları dinləməliyəm. Yəni müsbət mənfi reyi almağa qadirdir. Açıq düşüncə tərzidir. Çatınlıqlar məndə yeni bacarıq formalaşdırır. Çatınlıqdan qorxma, əksinin üzərinə gedir. Açıq düşüncə tərzidir. Bir işi də bilmirəmsə, demək ki, hələ bacarmıram. Yəni özünə vaxt verib o nöqtəsindən gəlməyə bacarır. Açıq düşüncə tərzidir tapşırıq edə bilmirəmsə, istifadə etdiyim metodu dəyişməyim lazımdır. Bəli, əgər bir işim alınmırsa, deməli mən öz metodumu dəyişib istədiyim nəticəni ala bilərəm. Çünki qarşısındakı işi edə biləcəyini özünü inandırıbdı və dərindən düşünmə qabiliyyəti olan insanlar, açıq düşüncə tərzidir və onlar öz səhvlərini dərk edib, onların üzərində düşünüb risk etməyə açıq olan insanlar olurlar. Ona görə hamısı açıqdır. Bir dənə A bəndi qapalı düşüncə tərzidir. 13-ə, 14-ə baxıram. Hansı deyir? Karl Wegener düşüncətdə nəzəriysinə atəyir. Yəni qapalı, açıq fərqi yoxdur. Görəy hansını deyir. Şagird şagitlər xarakter vinteliklərinin dəyişə biləcək bir şey olduğuna əmin olduqda daha yaxşı akademik nəticə əldə edirlər. İntelektlər deyirsə, xarakter deyirsə, bu Gardner nəzəriysinə ola bilər. Cavab A-mız Gardner-də bizən aid deyil istəyir. A olar. Sonra son Tədqiqatlar göstərir ki, yanlış tərəflənmələr şagidlərə risklər etməyə imkan vermir, onları səhv etməkdən qorxan hala gətirir. Bəli, bu qapalıdır. Gardner aittim. Şagidlərə gözləmə vaxtının verilməməsi, zaman keçdikcə onların düşünmə sürətini geri aparır. Bu da qapalıdır. Açıq düşüncə tərzinə malik şagird tapşırığın öhtəsindən gələ bilməyəndə hələ ki bacarmıram deyir. Açıq düşüncə tərzidir. Y-də deyir ki, şagidlərin tapşırığın məktəbindən uğurla gələ bilmələri üçün onlara daha təcrübəli başqa bir şəxs mentorluq eləməli etməsi lazımdır. Bu da Vygotskidir. Bizim cavabımız A və Y-dir. A Gardner-a, Y də, də Vygotskiyə. Yəni səhv düşürdü, 2 variant var buda. Digərləri qapalı, qapalı, qapalı və açıq aiddir. 15-ə baxırıq. Burada deyir ki, Carol Vekin düşüncə tərzinə dair nəzəriyyəsinə görə inkişafa açıq tipli düşüncə tərzinə malik sinfi formalaşdırmaq yollarından biri doğru deyil. Baxaq. İlk növbədə şagirdlərə intellektin, zəkanın dəyişə bilən olduğunu, heç nəyin daş üzərində yazılmadığı, bir sözlə beynin elastik olduğunu öyrətmək lazımdır. Bəli, çalışmaq inandırmaq lazımdır ki, siz bunu nöqtəsindən gələ bilərsiniz. Motivasiya uğur qurmaq lazımdır ki, uşaqlar da uğura aparan yolu özlərində formalaşdıra bilsinlər. E, uşaqlar e, inkişafan doğru getməyə çalışmadılar. Müəllim onu onları yönləndirməlidir. Yəni həm belə olanda hətta yoldaşlarının uğurlarından belə pis olmurlar. Hətta onların uğurlarına sevinirlər. Müsbət mənədə onlardan yararlanırlar. Ə, ha doğru. Yəni bizdən deyir ki, hansı doğru verilməyib. Kardioveka ayət deyil yani. Şagirdlərdə öyrənmə prosesində risk götürmək mədəniyyətini yaratmaq lazımdır ki, açıq düşüncə tərzi formalaşsın. Bəli. Şagirdləri tərifləyərkən düzgün tərifləmə növündən istifadə etmək lazımdır ki, onlarda özünü özünə inam formalaşsın. Düşünmə və gözləmə vaxtlarına əməl olunaraq dərindən öyrənməni təmin etmək mümkündür. Bəli, bu da açıq düşüncəni formalaşdırır və nəhayət E bəndi, şagidlərin tapşırığı işləyərkən yanlış cavablarını həmin anda mühakimə edərək növbəti yanlışların qarşısını almaq lazımdır. Xeyr, görürsüz, Karl Ovek nəzəriyyəsində hər hansı cümlə var idi. Hələnin gücü. Hələnin gücü nədir? Yəni hələ vaxtı var. On uşağa vaxt vermək lazımdır. Həmin anda mühakimə eləməmək lazımdır ki, uşaqda özünə qarşı inam itməsin. Həmin onda olmaz. Uşağa vaxt vermək lazımdır ki, öz səfrləri üzərində düşünsün. Ona görə 15 E bəndi. 16-ya baxıram. Hansı deyir? E, açıq düşüncə tərzinə məxsus xüsiyyətdir. Çətinlikləri sevən olurlar, çətinliyin nöqtəsindən gəlməyi sevirlər, çətinliyin üzərinə getməyi sevirlər. E, müəyyən nöqtəli hərəkətə keçməyi sevirlər sərt e, sərt cavablardan qətiyan qorxmurlar cavabəndidir. Səhv etməyi sevməmək, motivasiyanı tez itirmək, çətinlikdən qaçmaq, tez ruhdan düşmək bunlar hamısı qapalıdır. Çünki özlərinin içinə qapanırlar. 17-yə baxıram. Burada deyir ki, düşün, Carol Dweckin düşüncə tərzi nəzəriyinə aiddir. Şagirdlərin müxtəlif zəka növlərinə sahib olmaları onların öyrənməsinə təsir edən faktordur. Bu Gardner nəzəriyinə aidddir. Sonra B-də deyir ki, şagirdin inkişafında müəllim və yoldaşlarla əməkdaşlıq önəmi önəmi böyükdür. Bu Vygotskidir. Yəni ünsiyyət, mühit, əməkdaşlığı sevirdi Vygotski. Hansı yaşda olmasına baxmayaraq şagirdlərə abstrakt məzmunun tədrisi qəbul ediləndir. Yaş sözü Abstrakt sözü Piaget nəzəriyyəsinə çağırır. Ona görə C Piagetdir. Bəzi şagirdlər çətinliklərlə rastlaşdıqda ruhdan düşürlər və öyrənməyə davam etmək istəmirlər. Qapalı düşüncə tərzidir və Karl Daveka aiddir. Cavabımız D bəndidir. Y də isə deyir ki, yanlış davranışın qarşısını almaq üçün şagirdin sinif tədbirlərindən məhrum etmək lazımdır. Bu da behaviorizm nəzəriyyəsinə aiddir və ə, negativ cəzalandırma əhəmiyyəti bu. Yanlış davranışın qarşısını almaq, bir mənfi fikir və e, yəni e, tədbirlər e, tədbirlərdən məhrum etmək ikidir. Yəni mənfi fikir deyəndə 2 dənə mənfi e, yanaşma var. Ona görə 2 mənfi olan da mənfi cəzalandırma olur. O 17 deyildi. 18-ə baxıram. Şagird bir çox çətin tapşırıqları asanlıqla həll etməyə bacarır. ə lakin istənilən bir səf onun motivasiyasını azalda bilər. Nəticədə o ruhdan düşür, mental olaraq özünü bloklayır. Belə olduqda şagird artıq heç bir şeyi öyrənməyə qadir olmur. Verilən fikir hansı nəzəriyyədədir? Əlbəttə ki, Karl Devekin qapalı düşüncə tərzində. Çünki artıq uşaq özünə qapanır. Açıq, yəni çətinliklərin üzərinə gəlməyə çalışsa belə özünə qapanırsa, özünü bloklayırsa, deməli qapalı düşüncə tərzinə tərəf yönəlmiş olur. 18 -di bəndə. 19-da deyir ki, şagird özünə və bacarıqlarına çox inandır. Çətin tapşırıqları həll etməyi sevir. Carl Dweck'in düşüncə tərzi nəzəriyinə görə şagirdin təfəkküründə hansı ardıcıllıqdan ibarət dövri prosesi olur? Əlbəttə ki, onlar <coughs> özünə və bacarıqlarına çox inandılar. Çətin tapşırıqları həll etməyi sevir dilər. Görürsüz burada cəhdlər azadılması yoxdur. Aşağı nailiyyət yoxdur. BC-ni çıxanda elə avtomatik cavabım C bəndi olur. Niyə? Öhdəlik və ya uğursuzluq. Burada uğursuz düzdür. Məqam yoxdur, amma çətin tapşırıqları həll etməyi sevirsə, deməli uğursuzluq olsa belə o onu nöqtəsindən gələcək. Öhdəlik və uğursuzluq A doğruludur. Cəhdləri artır, çünki çətin çətin tapşırığı elədikcə daha da çox cəhd eləyir ki, daha da yaxşı nəticə göstərsin və yüksək nailiyyət göstəriciləri əlbəttə ki var, çünki o çətinə eləməyi, çətin tapşırığı eləməyi sevir və özünə inanır. Ona görə A D Y. 20-yə baxıram. Şaqit kifayət qədər iti məntiqi, yüksək qavrama qabiliyyəti var. Şaqitə kifayət qədər iti məntiqi, yüksək qavrama qabiliyyəti var. Lakin səhf etməkdən qorxduğu üçün yaradıcılığını inkişaf elətdirə bilmir. Yəni özünə qapanır, özünü bloklayır. Deməli qapalı düşüncə tərzidir və Karl Devek, ağbəndim, 21-də deyir, şagird kifayət qədər bacarıqlıdır, lakin rəylərə açıq deyil o rəylərə qulaq asmağı zəiflik kimi qəbul edir. Görürsüz öz gücündən doğru düzgün istifadə eləməyə bacarmır. Çünki çətinlikdən yanı, çünki tez ruhdan düşür, çünki rəylərə açıq deyil, çünki məlumat yarı, öyrətim, öyrənməkdən özünü təcrid eləyir. Ona görə bu qapalı düşüncə tərzidə Karlıviktir. 21-ci addım. Sonra keçək e, digər suala. 22-ci sualda bizə nə istəyir? Şagird kifayət qədər savadlı və dünya görüşlü şagirddir lakin gözdən düşməkdən qorxur və bu xüsusiyyət ona e, bu xüsusiyyət ona yeni biliklər mənimsəməkdə ciddi mane olur. Görürsüz, burada da yenə Carroll-Dwek nəzəriyyəsinə aiddir. Niyə Carroll-Dwek nəzəriyyəsi olmuş olur? Çünki savadlı olsa belə qorxur gözdən düşməkdən, qorxur, qapalı düşüncə tərzidir. Çünki onlar artıq çətin, hər bir şeyin çətin məqamını görürlər. Ona görə 22A-dır. 23-ə baxıram. Şaqit yeni materialı yüksək səviyyədə mənimsəmək potensialına malikdir. Lakin o ətrafdakıların onun haqqında nə düşündüyündən, düşündüyündən, aslı olduğundan hər zaman bu potensialını göstərə bilmir. Çünki qorxur. Nədən qorxur? Kimin də ikimizə gözündə ağlı görünmə, görünə bilməməkdən qorxur. Motivasiyadan tez düşə bilirlər. Çətinlikdən yayınırlar. Rəylərə açıq değillər. Uğursuzluqdan sonra tez ruhtan düşülər və bu da onların qapaq düşüncə tərzinə yönləndirir. Cavab: Carl Dweck B bəndində düşüncə tərzin özəliyəsidir. 24-ə baxıram. Şagid sinifdə digər şagidlərdən geri qalır. Sonra o çalışdıqca görür ki, nailiyyətləri artır. İndi kamilə başa düşüb ki, nə qədər çox çalışsa, bir o qədər yüksək nailiyyət əldə edə bilər. Bu da nəyi göstərir? Onda özünə inamın olduğunu. Onda ilk öncə asan həll eləmə tərəflərini gördüyü tapşırıqda yeni bacarığa yiyələnmək, çətinlikdən yeni bacarıqlar əldə edə biləcəyinə inanır. Çətin anlaşmaları təhlil edə biləcəyinə inanır. Yəni risk etməkdən qorxmurlar. Onların getdiyi yolu düzgün yol hesab elirlər. Niyə? Çünki görürlər ki istərsəm <coughs> <coughs> çoxlu suallardan səhv cavabları çıxsa belə çox sual, yəni test işdilər, çox sual, ə, sual çoxdur, səhv də çoxdur, amma bundan geri çəkilmirlər. Onun əksin üzərinə gedirlər ki, lap yaxşı səhvim çox çıxsın. Mən o səhvdən nəticə çıxarıb öyrənmiş olacağam. Ona görə burda Karl Devek düşüncə tərzi nəzəriyyəsi olmuş olur. 24 D bəndə olur. Eee, və açıq düşüncə tərzidir. Çünki yüksək nailiyyət əldə eləyir. Çatınıqlıqdan qorxsa belə üzərinə gedir. 25-ə baxıram. Şagird riyaziyyat fənnindən nailiyyətləri heç vaxt şagirdin riyaziyyat fənnindən nailiyyətləri heç vaxt yüksək olmur. Onun keçmiş riyaziyyat müəllimi şagirdin valideynləri ilə danışanda onun riyazi təfəkkürünün zəif olduğunu və inkişaf etməyəcəyini vurğulurdu və qeyd edirdi ki, ona heç bir metodla riyaziyyatı öyrətmək mümkün deyil. Bu il həmin şagirdə başqa müəllim dərs deyir və o düşünür ki, bu şagird çalışdıqca daha yaxşı nəticələr göstərə bilər. Yeni müəllim gələndən şagirdin özünə inamı artıb və daha yaxşı nəticələr göstərməyə başlayıb. Deməli bu uşaq qapalıdan açığa doğru gedib. Görürsüz müəllimin həqiqətən rolu böyükdür. Müəllim uşaqda istərsəmiz özünə qapanma yaradıbdı. Uşaq özünü ətraf mühitdən bloklayıbdı. Amma açıq düşüncə olanda artıq uşaq dərindən öyrənməyi sevir, sinif yoldaşlarının uğurlarından müsbət mənada yararlanır dir. Düzgün təriflənəndə ondan düzgün nəticə çıxara bilir. Uğur əldə edəcəyinə də avtomatik inanmış olur. Ona görə cavabım A bəndidir. 26-ya baxıram. Şagird müəllimə layihə hazırlamaq istədiyini bildirsə də, hazırladığı layihələrin heç bir u, heç bir uğurla alınmadı. Lakin şagird isranla yenidən cəhd edirdi. Görün nə gözəldir. Yəni cəhd eləyir ki, mən yenə istədimi almalıyam. Çətinliyin üzərinə gedir. Çətinliyin üzərinə gedir. Geri çəkilmir əldə edə biləceğini özün inandırır. Çünki düşünmə qabiliyyəti dərindəndir, dərindən düşünür. Çatınının üzərinə getdikcə sərt cavabları çıxı, sərt cavabları çıxsa belə onlardan qorxmur. Yəni inkişafa açıq düşüncə tarzidir. Cavab peydəndir. 27-yə baxıram. Hazırlanışdığı ilk tədbirdə bəyənilməyən, alqış almayan şagird kiçik bir hüzün yaşasa da, daha sonra məktəbdə keçirilən bütün tədbirləri izləyib araşdırmalar edirdi. Daha gözəl tədbir keçirmək üçün yeni fikirlər formalaşdırırdı. Həqiqətən sevirəm bu tipli uşaqları. Çətinlik olsa belə üzərinə gəlir. Onu heç bir çətinlik ə, darmadağın eləmir. Əksinə deyir ki, mən ondan da artıq eləyəcəm, ondan da artıq istədiyim nəticəni əldə etməyə çalışacağam. Ona görə bu inkişafa açıq düşüncə tərzi olur. 27 B-dir. 28. Dəqiq elmlərdə uğurlu olan şagird artıq mənim uğurum bu sahədədir deyə düşünüb humanitar fənləri oxumaqdan vaz keçir. Görən vaz keçir sözü bizim dildə var. Heç omuzə yazır əl çəkir. Kamaz <laughs> keçir. Yox, Kamaz keçir. Hə. <laughs> Vas keçir. Yəni el çəkir onda. Bu deməkdir ki, yəni bu uşaq yalnız ə, bir fikrini cəmləyib ki, yox, mən kimyanı yaxşı bilirəm, fizikanı oxumağa ehtiyac yoxdur. Özünü beynində elə canlandırıb. Da. Ona görə bu qapalı düşüncə tərzi də 28Cdir. Amma əslində araşdırırsa görər ki, insan nə qədər həqiqətində beyni aktiv olan bir varlıqdır. İnsan öləndə mən həmişə deyirəm onu, insanın beyninin 2% işlənmiş şəkildə ölür. 98%imiz hələ passiv şəkildədir. Hələ biz onu istifadə edə bilməmişik. Görün nə deməkdir? İnsan sürür 70, 80, 90 il, o, o müddət ərzində beyninin 2% -ni işlətmiş olur. 90 98% hələ də passiv haldadır. İstəsən yəni insan hər bir şeyə qadirdir. Əsas odur ki, insan özü inansın və inandığı yolda da irəliləməyə doğru getsin. 28C-dir. 29-u e analiz eləyək. Riyaziyyatdan bütün misalları həll etməyi bacarsa da, bacarsa da e, trigonometrik funksiyalarda uğurlu ola bilmirdi. Şagird artıq bu bölməni oxumadan digər bölmələrə keçdi. Deməli qapalı düşüncədir. Artıq qorxur. Deyir, mən neyədirəm bunu eləyib. Yəni öhdəsindən gələ bilməyəcəyini düşünür. Çatınlıqdan, yanan, uğursuzluqdan qorxur. Ki, məsəl kimnəsə kim, kimsə görər ki, mən onu eləyə bilmədim. Çatınlıqdan qorxur. Ona görə bu qapalı düşüncə tərzidir. 30-a baxıram. Çox gözəl yazılar hazırlayan şagid çıxış etməyi bacarmırdı. Şagid çıxış edə bilməyəcəyini çoxdan qəbul eləmişdi. Öz yazılarını başqa şagidlərə oxudurdu. Deməli yəni, bu avtomatik çoxdan öz-özün kitabını, <laughs> yəni qapalı düşüncə tərzidir. Artıq o düşünür ki Mən bunu bacara bilmirəm, özünü hər şeydən təcrid edib nə ələklərə qulaq asır, nə kimisə fikrini, e, belə deyim, nə özünü e, irəliyə doğru aparmaq istəyir. Sadəcə elə bilməcəyini özünə inandırıb bir qraxtaca çəkilib oturur və tez ruhdan da düşən insanlar belə olurlar. Deməli burada cavab oldu inkişafa qapağı düşüncə tərzi C bəndə. 32-ə baxram. Şeir öyrənməyi bacarmayan şagid qarşısına məqsəd qoyaraq, təxə çox vaxt ayıraraq şeirləri əzbərləməyə çalışdı. Deməli açıq düşüncə tərzində olan şagidlər belə olur. Çünki onlar konstruktivliyi sevirlər. Çünki onlar ə, nəyinsə asan həll etməyə yolunu tapırlar. Onlar övcətlərini günbə-gün artırırlar. Çünki onlar öz səhvlərini dərk edib onların üzərində düşünə bilirlər. Ona görə 32 b də. Konstruktivlik də quruculuq deməkdir. Yəni bir işi zəni digər nişinə qoyur. Onu pillə-pillə e, pillə-pillə artıra bilər. Yəni burada da konstruktivlik var. Görürsüz? Şagird qarşısına məqsəd qoyur, daha çox vaxt ayırır. Görürsüz konstruktivlik var burada. Vaxt ayırır, 1-in üzərinə 5-i qoyur, 5-in üzərinə 15 qoyur, artıq eləyir. Artıq istədiyi nəticəni nə əldə edir. 32 bədi. 33-də də yer Günəş yarışmalarında hər zaman ikinci yerə çıxan şagird birinci olmaq arzusundan heç vağvaz keçmədi. On il sonra nəhayət Respublika çempionatında birinci yerə layiq görülüldü. Görürsüz, istədiyini əldə edənə qədər artıq yəni şuuraltı olaraq özünü inandırdı. Yəni bu şuuraltı bir prosesdir. İnsan birinci özünə inandırmalıdır ki, mən bunu eləyəcəyəm, mən olmalıyam, mən bu işi yerə yetirməliyəm. İnsan nə qədər öz özünü özünə inandırsa, istədiyi nəticəni də əldə edəcəkdir. Yəni mən qarşıma məqsəd qoyuram ki, mən bunu eləməliyəm qarşısında məqsəd mütləq şəkildə olmalıdı. Açıq düşüncə tərzidir. Məsələn, indi onu dedim özümün işim yadıma düşdü. İndi bilənlər bilir. 2015-ci ildə midimtahan vermişdim. 5 bal toplamışdım. Avqustun 15-də Hə, ondan sonra ə, avqustun 10-su amma mən həmişə Bakıda dillərdə oxuyanda 2011, 2013-də eləcə deyirdim ki, yox, mən Ağqərdə oxuyuram. Çünki orada olanda həmişə deyirdilər ki, Ağqran Gəncədə, Gəncədənsən, hə hansı universitet? Ən hə, ordan yaxşı Ağqrar universiteti. Mən də Gəncə Dövlət Universiteti bitirmişdim. Ona görə Gəncə Dövlətini təriflərdim də orada da. Hə, dedilər ən gözəli orada Ağqrar Universiteti. Ağqrar, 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 mütləq deyirdim ki, görən Ağqrarda, yəni qüssiyyəti nədir? Ondan sonra beynimə saldım ki, yox, mən Ağqrarda işləməliyəm. Ağqrar Universitetdə <coughs> tədris eləməliyəm dərsləri. Ondan sonra qarşıma məqsəd qoydum və avqustun 19-da gəldim, rektorun qəbuluna girdim. Ə, məni ingiliscə, fransızca, sual-cavab elədilər. Ondan sonra, nə bilim, imtahan elədilər, rektor da, prorektor da. Ondan sonra çox bəyəndilər. Ondan sonra mən heç bir təmənnası, təmənə olmadan girmədə məni universitetdə müəllim kimi, yəni birinci tərcüməçi kimi fərz göstərdim, sonra müəllim kimi fəaliyyətimə davam elətdirəm. Şükürəllah indiyənə kimi də. Yəni e, sözümün canı nədir? Yəni açıq düşüncə tərzində olmaq lazımdır insan. Birinci inandırmalasan özünü şuralt olaraq da, sən o enerjini həyata ötürməyə səngə. Mən bunu istəyirəm. O enerji də fırlanır, gələr ki, hə, Ayşəm bunu istəyir. Siz də onun kimi. Siz fikirləşin ki, mən bunu eləmək istəyirəm. Eləmək istəyəmsə, deməli mən bunun nəticəsindən də, nəticəsini görmək istəyirəmsə, öhtəsindən də gələ bilərəm. Ona görə həmişə yaxşı düşünün ki, yaxşı olsun. İstədim, hal-hazırda da şükür Allah, o həmən universitetdə də işləyirəm və ə, bu da mənim bir növ belə deyim ki, düşüncə açıq düşüncə tərzimin bəhrəsidir. Siz də çalışın elə olun qarşınıza məqsəd qon qətiyən və qətiyən pesimistliyə özünüzü qaptdırmayın. Həmişə nikibin olan optimist olun ki, istədiyiniz nəticəni də əldə edə biləsiniz. Görürsüz 10 ildən sonra respublika çempionu oldu. Ona görə 33 b bəndi o olur. 34-ə baxıram. Rəsmi dərsində şıxar çəkməyə bacarmayan şagird, mən şəkil çəkməyə bacarmıram. Müəllim deyəndə şagird, müəllim deyən şagird girdən çədikə müəllim deyən şagirdə müəllim sən hələ şəkillərsə cümlədə biraz yaman səfi oxuram. Sən hələ şəkil çəkməyə bacarmırsan. Amma daha çox çalışsan əminəm ki çox gözəl şəkillər çəkəcəksən. Görürsünüz, onu açıq düşüncəyə aparır ki, yəni çətinin üzərinə gedir ondan da yaxşısını əldə edə bilərsən. Düşüncə tərzi de, de, də D bəndidir. 35-də digər qruplarla işləməyi bacarmayan şagird müəllimə, dostları e, bacarmayan şagird müəllimə dostları ilə də əlaqə qurmağı bacarmadığını və bunun üçün kömək istədiyini söylədi. Müəllim də dərslərdə bunu nəzərə alırdı. Fikir verin, burada həm scaffolding var, həm düşüncə tərzi var. Burada cavab həm C-dir, həm D-dir. Çünki müəllim əlaqə qurmağı Zəmin yaradır burda uşaqlarına, e, yəni kömək eləyir, kömək istəyir orda. O da ona kömək edəcəyini vurğulayır, eləyir, eləmir, nəzərə alır. Yəni scaffolding. Vygotski də var, e, düşüncə tərzində var ki, uşağı açıq düşüncə tərzinə yönləndirirsən. Cavab C və D-dir, 2 dənədir. 36-da sadəcə ni variantları ilə belə yazıblar, düşünmüblər ki, bu o variantda ola bilər. Otzatiya baxaq. Şagil gələcəkdə təhsilini davam etdirmək üçün xarici dil öyrənməyin vacibliyini anlayır və qarşısına məqsəd qoyur. Öyrənmə prosesi əvvəlcə çətin olsa da, şagil getdikcə daha effektiv öyrənir. Niyə? Çünki inanır, uğur əldə edəcəyinə inanır. Çətin sözləri, fikirləri təhlil edə, təhlil edəcəyinə inanır. Öz cəhtlərini hər gün artırıb-artırıb gedir. Qarşısındakı işi edə biləcəyinə özünü inandırıb. Ona görə inkişafı açıq düşüncə tərzi bəbəndə 27. Çox gözəl səsi olmasına rəğmən mahnı oxumağı bacarmayan şagird musiqi müəllimindən dərslərin əlavə ona vaxt ayırmasını və uğurlu olması üçün başqa tapşırıqlar verməsini istədi. Görürsüz? Açıq düşüncə təzridi. Çünki deyir ki, mən bunun ötəsindən gəlməliyəm. Yəni müəyyən öhdəliyi həyata keçirəcəyini özünə inandırır. Ona göstərilən düzgün yonda irəliləyə bilər. Çoxlu suallar verib sərt cavablardan qorxmur. Təslim olmur, yüksək nailiyətə meylli olur. Ruhdan düşmür. Tənqidi fikirləri qəbul edə bilirsə də, uğursuzluqla üzləşəndə geri çəkilməyib onun üzərinə gedə bilirsə də, bunlar hamsa inkişafa açıq düşüncə tərzidir. 37B. 38-də təhsil sahəsində uğurlu olmadığını düşünən şagird söhbət zamanı Müəllim Beyin zamanı Müəllim Beyinlə əlaqədar son araşdırmalardan bəhs edərkən insanın hər zaman bir şansı olduğunu yalnızca bunun üçün məqsədə olması və müntəzəm şəkildə çalışması lazım olduğunu bildirir. Baxın, bir şans bilirsiz nə deməkdir? Hələ vaxtı var. Hamının vaxtı var. Sən istəsən onun ötəsindən gələ bilərsən. Sən istəsən, ə, yetər ki sən özünə inanasan. Sən yetər ki öl, özünə inanasan ki, o uğuru da əldə edə bilərsən. Qarşısındakı edə biləcəyin işə sən özünü inandırmalısan ki, qarşına səf çıxsa, çətini çıxdısa belə onun ötəsindən gələ bilərsən. O da açıq düşüncə tərz edə cavab deyib indi. 30 9-da. Müəllim Ağaclar ağciyərimizdir layihəsini təşkil etməyi şagirdə tapşırır və deyir: "Mən sənə güvənirəm. Sən bunun öhdəsinə gələcəksən. Sən ağıllı uşaqsansan." Bu görürsüz. Burada emosiyalara yelan bir emosional <coughs> rəy yoxdur. Sən ağıllısan burada eləcənə demir ha. Burda sadəcə öhdəsinə gələ bilərsən. Mən bilirəm sən ağıllı uşaqsansan, o öhdəsinə gələ biləcəksən. Bu düşüncə tərzi nəzəriyyəsidir. Ümumiyyətlə uşaqları həqiqətən də inandırmaq lazımdır. Mən pakidə olanda Dəpir-bir bunu dedikcə biri yadıma düşür şeylər ki, xalamın nəvəsi var idi, Hüseyn. Yəni həqiqətən onu o qədər çox istirəm. Çox yaxşı uşaqdı. Savatlı uşaqdı. indi Türkiyədə yaşayırlar. Balacaydı onda 3-4 yaş olardı. Mən də uyuyanda bunlarla həmişə deyirdim, sən ağıllısan, bütün gör riyaziyyat elə edirdik, e, ingilis sözlər e, öyrənirdi. Yəni çox sevirdi. Dünyanın ən hündür dağını verəsən, ayşan deyirdi, mənə suallar ver, çoxlu hazırlaşım. Dünyanın ən hündür dağı hansıdır, Ünüyən, ən hündür gölü hansıdır, ən hündür dağ gölü, nə bilmə, ən şırıltılı şəhər, hamısını bir-bir öyrədirdim ona. Hə. Ona mən də həmişə deyirdim ki, sən çox ağıllısan, səndən yoxdur. Həqiqətən mən bilirəm sən bunu eləyə bilirsən. Yəni ona açıq düşüncə tərzinə yönləndirirdim də. İndi düzdür, bilmirdim bu açıq düşüncə tərzini, amma bilmədən də onu həyata keçirirdim. 2013-dən məşğul olmurdum klinik olmaq. 2015-dən məşğul olmuşam. 2013-də sadəcə sertifikatını almışdım. 2015-dən hazırkı kimi başlamışam. Və ən əsası onu deyəndən sonra onu sonra nə vaxtsa bir qohumumuz da qonaq gəldi bizə. Mən dedim ki, ha hə, nə qəşəngsən, dağılır uşaqsan. Demə, mən ayrı bir uşağa mən o sözü dedim. Bu sözdən incidi ki, sən niyə onu söz deyirsən? Görsən, egosentrik düşüncədir də indi uşaqda. Sadəcə deyir ki, mənə de, niyə başqasına da deyirsən? Məndən inansız incimişdi. Qravatının altına girib çıxmırdı ki, aşənin onun söz dedi mənə demədi. İndin özü digər bir uşağımın 16 yaşı var. Yəni böyük uşaqdır. <laughs> İndi deyəndə gülür özlə. Deyirəm, yadında sən elə deyimişdin. Yəni ə, uşaqları ümumiyyətlə ağlısan deyəndə onu daha da irəli aparırsan. Yə yəni, istədiyini, yaxşı mənada istədiyini eləttirə bilirsən ona ki, o da istədiyi nəticəni əldə etləsin. 39 D bəndidir. 40-a baxıram. Müəllim tənasına aid bir nümunə yazaraq şagidlərinə mövzunu izah edir. Şagidlərdən biri mövzunu anlamır və anlamadığın digər şagirdlərin yanında pis olmamaq üçün soruşmur. Əksinə, sən onu soruşmalısan ki, soruşmasan öyrənə bilməzsən ki. Gərək soruşasan ki, sən onu qavraya biləsən. Görürsüz? Çünki o özünü təcrid edir. Ruhdan düşməkdən qorxur. Başqalarının gözündə düşməkdən qorxur. Ona görə qapalıdır qapalı düşüncə tərzi deyir, də deyəndə 41-də deyir şagird müəllimə dərsə anlamadığını demək əvəzinə başqa yalanlar sadalayır. Bu da qapalı düşüncədir. Görürsüz demir ki mən müəllim mən bunu başa düşmədim. Əksinə sözü fırlayır ki mən niyə başa e, müəllim. Yəni yalan danışır. Nəsə oldu. Hə mən bunu eləyə bilmədim falan. Yəni söhbət ayrı yerə fırlayır. Sonra keçək 42-ci suala. 42-ci sualda deyir ki müəllim ismin hallarını qeyri-müəyyən müəyyən və qeyri-müəyyən olmaqla iki yerə bölür. Eee bir şey dəqiqə müəllim, ismin hansı halları müəyyən və qeyri-müəyyən olmaqla iki yerə bölünür? deyə şagirdə sual verir. Dərhal şagirdin sualı cavablaya bilmədiyini düşünüb digər şagirdə keçir. Görürsüz ona vaxt vermədi. Bu hal isə şagirddə çox böyük ruh düşkünlüyü yaradır. Çünki ona vaxt vermədi. Uşağa düşünməyə vaxt vermək lazımdır ki uşaq özü düşünsün. Yəni hələ vaxt var sözü Ona görə çıxıb ki, hələ vaxtı var, sən düşünüb ona cavab verə bilərsən. Ona görə 42 D bəndi olmuş olur. 43-ə baxıram. Yeni bir robot hazırlamaq istəyən şagird hər dəfə yeni cəhtlər etsə də istədiyinə nail ola bilmir, lakin heç ümidsizliyə qapılmır və hər səfində məqsədinə bir addım daha yaxınlaşdığını düşünür. Deməli bu açıq düşüncə tərzində olan insanlara aiddir. Çünki çətinlikdən qorxmur, daha da irəli gedəcəyini düşünür. 43 B idi. 44-ə baxıram. Müəllim Mendeleyev cədvəlni əzbələyə bilməyən şagirdə cədvəli yeni yollarla öyrətməyə çalışsa da şagird bütün yardımları radd edir. Çünki o özünü artıq bloklayıb deyir mən bunu öyrənə bilmərəm. Qapalı düşüncədir. 44C idi. 45-də deyir ki, doğruya doğru, yanlışa yanlış. E, çünki uyğunluqdu istəyir. İnkişafa qapalı düşüncə tərzinə sahib şagirdlər üçün nəticə öyrənməkdən daha vacibdir. Bəli, bizə deyirlər, beş qiymət alım, necə olar olsun. Qapalıda cavab bir doğrudur. İnkişafa açıq düşüncə tərzinə sahib şagirdlər üçün nəticə öyrənməkdən daha yaxşıdır. Xeyr, qapalıda olur bunlar. Ə, açıqda yox ki, yanılışdır. İnkişafa qapalı düşüncə, ə, qapalı düşüncə tərzi bir işi bacarmadıqda hələ ki bacarmıram deyir bu ə, qapalı yox açıq düşüncə tərzi olmalıdır. Yanlışa yanlış dediyi üçün doğrudur. Cavabın 13-dür. İnkişaf açıq düşüncəyə sahib şagitlər səhfləri üzərində öyrənirlər. Doğrudur, amma yanlışın addadır. Seçə bilmərəm. 46-da deyir, çətinlikləri sevir, rəylərə qulaq asır. Rəylərdən nəticə çıxadır. Əlbəttə ki, açıq düşüncə tərzində olanlar səhflərdən qorxmurlar. 47-də də, də uyğunluğu istəyir. Şagitlərə çox ağlılısın səhv edə bilməzsən. Demək ki, onları qapalı düşüncə tərzinə salırıq. Doğrudur və həqiqətən də çox pis bir məqamdır. Çox həddindən artıq uşaqları mandraja salmaqdır. E, mən bunu mütləq etməliyəm. Məndə alınmalıdır. Başqa cür ola bilməz. Bu açıq düşüncədə doğrudur. Çatının üzərinə gedib. 1, 2 də A bəndidir cavab. Çatınlıqdan qaçıb, risk etməkdən qorxursa qapalıdır. Doğrudur, amma yanlışın addadır. <coughs> Seçə bilmərəm. Arada səsim gedir. Üzrü xin. <coughs> səf edərək müəllimin gözündə əvvəlki kimi ağlı görünməməkdən qorxurlar bu da qapalıdır doğrudur amma yanlışın hardadır seçə bilmərəm cavab 1 2 48-ə baxıram şagird mükəmməlcilik ümumiyyətlə mükəmməlcilik sözü qapalıdadır yəni mükəmməl görünməyə çalışır ki heç kəs həmdəsəngə bundan yoxdur bu dağlarda bu çaylardadır Ta bilmir ki, môn içində yenilərinin nə, hansı mənfilər var. Daha doğrusu mənim bilməyimə ehtiyac yoxdur. O mənfisini özü bilib, onun üzərində çalışmalıdır. Şagird mükəmməlciliyə çalışırsa, bu şagirddə hansı düşüncə tərzin olduğunu göstərər, əlbəttə ki, qapalı. Sadəcə özünü inandırır ki, həmən biləm, biləm. Yəni çətinin üzərinə getmir. 49-a baxaq. Aşağıdakı şərhləri düşüncə tipi ilə uyğunlaşdırın. Baxaq, açıq düşüncə, qapalı düşüncə. Dil öyrənmək mənlik deyil. Bu qapalı olandır sonra daha çox çalışsam öhdəsindən gələrəm. Bu açıqdır. Bu şagirdlə heç bir üsul işləmir. Bu da qapalıdır. Mən dəqiq elimləri qavraya bilmirəm. Qapalıdır. Əsas nəticə deyil, nə öyrənə bilməyimdir. Bu da açıq düşüncə tərzidir. Yəni əsas deyil, nəticə deyil, əsas birca nəsə öyrənim. Ona görə 1 B E Geri qalan da nədir? ACD-miz də 2 ACD aiddir. Cavab B-ndir. Və nəhəng 50-ci sual. Karl Vegen düşüncə tərzinin nəzəriyyəsinə görə şagird davamlı çalışdığı təqdirdə çətinliklərin öhdəsindən gələ biləcəyini düşünür. Bəli, açıq düşüncə tərzidir. Cavab B-ndir. Şagird məsellərə münasibətinin özünün zehni inkişafında nə hasil olduğunu bilir. Bu Piaget nəzəriyyəsidir. Şagird sosial fəaliyyətin onun nitqinə müsbət təsir edəcəyini bilir. Sosial plus nitq varsa Vygotskidir. Şagird davranışını idarə də bilmək üçün zəif tərəflərini bilməli olduğunu anlayırsa, zəif tərəflərini bilməli olmaqda fərt daxiliyə aiddir. Fərt daxilində axı daxil dedik ki, metakognitiv pillə var, plus da bu davranış sözü varsa, bunu behaviorizm də deyə bilər. İkisi də ola bilər. Və şagird özünün hansı zəka növünə sahib olduğunu bilməyə çalışırsa, buna da Gardner aid olmuş olur. Cavab A bəndidir. Bu qədər uğurlar.